Meşhur müğənni Üzeyir Mehdizadə hər şey daxil verilişində qonaq olub. Biqaz xəbər verir ki, aparıcı Tarık Əliyev bildirib ki, bir müddət öncə Üzeyiri çox tənqid edirdilər. Efirlərə çağırmırdılar. Müğənni bununla bağlı maraqlı faktlar açıqlayıb. Əvvəllər məni tənqid edənlər çox idi. Amma həmin insanlar indi heç sənətdə deyil. Efirlərdən artıq psixologiyam pozulmuşdu demək olar. Məndə fobiya yaranmışdı. Çağırırdılar efirə, aldadırdılar. Bir neçə belə veriliş oldu. Sonra evdə atam narazılığın bildirdi ki, elə yerlərə getmə. Qohumlar, dostlar atama zəng vurub narazılığın bildirirdilər.